sor eliyorum. Ertelemek büyük bir problem. Sonra panik atak olacak, sonra psikolojik gerginliği olacak. Aslında ben size bir şey deyim ki, en düzgün müraciət profilaktik müraciətdir. Bütün tibdə belə deyək, ən gözəl müalicə vaxtında savadlı aparılmış profilaktikadır. Və ələlxüsus uşaqları, yeni yetmələri əslində bizə də lazımdır. Sadəcə valideynlər özlərindən qabaq uşaqları düşünürlər də. Hələ problem yaranmamış, heç olmasa bir seans ildə bir dəfə göstərməkləri, bir psixoterapevtik dəyərləndirmə aparmaqları çox vacibdir. Çünki biz çox gözəl bilirik ki, xəstəliklər artıq fəsadı çıxanda, o partlayış olandan sonra insanın diqqətini cəlb edir. Amma mütəxəssis isə biz testlər və xüsusi intervyu vasitəsilə vaxtında, zamanında tapırıq ki, burada artıq yol gedir depressiyaya və yaxud da burada yol gedir panik ataka. Amma Elnur bəy, sizin sualınıza mən də həmişə sevirəm o Scarlett O'Hara'nın gözəl bir misal var. Onun haqqında sabah düşünəcəm. Əgər o problem sabahınkidirsə, indidən onu